müharibə başlayanda xaricdə olanlar burdakılarla daha çox həyəcanlanır ki, cəb mənim nə qədər dostum, tanışım, bu məhəllədə mənim məhlusam var idi ki, cəbhəyə getdi, atasına heç nə olmadı, bunların bəlalarına görə kişinin insult tutdu. Bu, budur bunların elə. Media vasitəsilə kimlərə müraciət etmək istərdiniz, hansı qurumlara? Başda ölkə prezidentinə ki, İlham Əliyevə ki, bir sizin bütün o elədiyiniz nazirlərə bir söz çatdırılsın. Budur, Azərbaycan o boyda masterclass göstərdi müharibədə. O boyda olimpiadalar olub. O qədər şey, bu yaraşır Azərbaycana 21. Avropa inteqrasiyalı ölkə yaraşır bu, belə hadisələr. Şəhərin mərkəzi deyə bu. Bir də bir deyil, iki deyil. Bunun bəlası icra hakimiyyətindən başlayır. Bu birinci icra hakimiyyətinin adı nədir? Abidindən başlamaq lazım. Familiyasında bilməm. Çünkü sərəncama onlar vermişler. Biz Spark'ın gündə düşmək istəmir. Spark burada meçidin yanında olan şeydir. Bundan əvvəl presse düşmüş. Hamısı düşmüşdür. Köçütmüş deyini belə. Verdi geri qanunu sərəncama. Kirasını almıyorum. Mən gedim neyin plakatlarla. Çünkü polis mənim olsun. Onu göre eləyirəm, düz eləyirəm. Ve polis de qova bilmir mənim. Niye? Çünkü məhkəmənin qərarı var. Məhkəmənin qərarını da saymırlar. Heç nə saymırlar. Siz bilirsiniz ki, onlar buradan qonşuları hansı müsibətlərdən çıxartdılar, hansı zorakılıqlarından çıxartdılar. Burada kadın, uşaq hamısı karışırdı bir-birinə. Həmin bu traktorlardan 10 nəfəri, 15-20 nəfəri inandırım sizi, tökürdülər bura idmançıları. Onlar burada çift düzeldirdiler, cemaatin qabağını alırdılar ve onların zor gücünü evlerini dağıdırdılar. Bütün bu kadrlar var bizdə. Biz de deyirdik ki, biz Sparkini, Nərmanov çok misprizil bir rayondur. Baxarsınız, hamınızda göreceksiniz. Nərmanovda bütün cemaat kalıp köllerde. Sabah da dövlət qurumları mənə deyəcək ki, ağlın olaydı çıxmaydı. Zaten de deyiblər. Zaten de deyiblər. Şəhid vaxtına deyirlər, oxumuş müəllimlərə, sabahlı insanlara deyirlər ki, ağlınız da olaydı çıxmaydınız. Bilirdiniz ki, bu şirkət problemlidir. Mən o sözü niyə işitməliyəm? Mən bunları bilə-bilə, mən niyə evimdən çıxmalıyam? Bunların heç bir təklifləri yararsızdır. Siz gidersiniz, baxasınız onların idmançı mənə ev tikib verəcək. Adı da yadımdan önce çıxdı avtomatik, Rafael. Durub burada zor gücünə, qol gücünə, başları bir köpülü başları da işləmir. Nə maliyyədən başları çıxır, nə bankdan başları. Heç bir başları çıxmır. Gəlirlər bizi stresa, depresiya salırlar, çıxardırlar. Şirkətin işçisi Sultan. Ad familiyası da uşaqdan çıxır. Mənim uşağım, qonşunun uşağına gedib yardım edin, mən də oradaydım zaten. Polis işçilərinin köməkliyi ilə gəlib qadını alladıb çıxardılar. Bak, polis işçisi 18-ci bölmə belə iş görür. Gəlib qadını alladıb çıxardıblar, görmüşük xanımın evi sökülür, sonra uşağını alladıb. Getmişik çəklişə, qapısını pəncərə, bütün o kadrlar var bizdə, biz sizə onları göstərəcəyik. Sonra gəliblər, mənim uşağımla girmişik ki, qonşunun uşağına padişka eləyəsiniz. Uşaq belə şokda idi ki, evi sökülür. Uşağa dedim ki, gelin uşağa bir tükə çörəyi göstərim, çörəyi verim. Gəldim ki, mən çıxan kimi Sultan şirkətin qapı oğrusu deyəcəm, heç ona ad yaraşmır. Gəldi, vurdu ustalarla. Mənim uşağım içəridə, qonşunun uşağı içəridə olala, qapının çərçivəsində bir şişə parçası mənim uşağımın kürəyini və belənçinə vəziyyətə. Olmaydı o şişə parçası, düşəydi onun başına. Onda nə olacaq? Kim mənə cavab verəcəkdi? Bunlar belə pul qazanır, bunlar belə çörək yiyir. Bunlar bispridil bir şirkətdir, bu Nərmanov şirkəti. Bizdən də qabaq, bir 2-3 gün bundan qabaq, gələrsiniz Qafqaz Forum saytına, Nəsimidə bunlar Olimpiksda evlər tikiblər. Cəmaat kvantant olurla, onlar şikayet ediblər ki, bizim evimizi remontun pis eləmişsiniz. İndi o şirkətin, indi o cəmaatın həmin bu şirkət şeyini kəsib, kiraya haqqısını kəsib. Ki, niyə bizdən şikayet eləmişsiniz? Siz təsəvvür eləyin. Bəyək Rafael Ağayev, idmançıdan. Bəli. Yox. Familiya Tarayev. Tarayev. O şirkət hansı vəzifəlidir? Bilmirəm, bilmirik. O qoçu, ancaq qoçu. Vuraram, yıxaram, bulum ki, belədir danışmam. Sizi inandırım, onunla danışmam mümkün. Bu adam heç nədən başa çıxmır. Mənim 19 yaşında, uşağım ondan qat da sabahdır. Daha məntiqli danışır, kim o? Məmmədov Sadıq Alimoğlu. Mən bu binanın ikinci mərtəbəsində qalıram. Bizim problemimiz ondan başlayır ki, bir neçə il əvvəl Enturan adlı şirkət icra hakimiyyəti ilə, nə yollarla, boş olan şirkət sərəncam alır, gəlir çökür bu məhlənin üstünə.
başlayır nəsə tikinti və s. Sonra bankrot olur, içəridə nə qədər adamı tutulur. Onların hamısının əldə ispatları da var. Sonra yox olur, çıxır, gedir. Onun yerinə gəlir Olympus Park. O da üstələnir. Qeyri-rəsmi olaraq, heç bir yerdə adı keçmir. Və başlayır yavaş-yavaş qonşuları köçürtməyə. Kiminsə davleyindən, nə iləsə, başlayırlar yavaş-yavaş. Nə qədər, ən qədər sizə primer gətirəm ki, nə yollarla qonşuları köçürür. Bir qonşu da bu. Köçürdə bilmədilər, rekitlə gəldilər, vurdular, dağıtdılar. Bizlə də eyni, bizlə də bacara bilmədilər deyə başladılar yavaş-yavaş suyu dağıtmaya, qazı dağıtmağa. Qaz dağıldı, bir gün qazsız qaldı, qardaşım xəstələndi. Qazı göyə düzəltdilər, qaz uçeçikə verdi. Anam görməsidir kamini, qazdan partlayış olurdu. Bu indi olunan şey nədir? Qarabağda savaş başlayan kimi, bura durmuşlar, başladılar yenə belə hərəkətlərə ki, yuxarının başı qarışı, Vıraq dağı da bunlar da bir tərə çıxsınlar burada. Bu, baxın buradakı mənzərə heç, ermənilər Qarabağda vurub belə dağıtma. Budur bizim vəziyyətimiz. İndi də terrorla məşğul edir. Qaz vurub partlasaydı, kim cavab verəcək? Mən girdim oraya, qoymurdum sökməyə. Traktor söksün, traktor qorxusundan girmədi. Çünki niyə? Vurub öldürücə, basıb aparacaqlar onun içəri. İndi bu şirkətlə, namı deyir, razılaşırsa, siz də boş-boş bəyanatlar verirlər. Biz götürdük, kontraktı qoyduq qabaqlarına, uzadırlar. Niyə? İncidək ki, çıxardaq bunu, prinsipə gedirlər. Bizə isə deyirlər, prinsipə gedirsiniz. Sizə nə təklif edirlər ümumiyyətlə çıxmağınızı? Bunlar deyir ki, standart güya, mən özüm tikinti 4 il işləmişəm. 20% verir, deyirlər. Hər yerdə, heç bir yerdə yoxdur. Enturanın bundan sərəncamında da heç 20% verir, razılaşma yolunda. Deyirlər, pul vermirik. Biz heç pul da istəmirik. Deyir, gəlin, razı salın. Aprel ayında mənim atam, bu evi tikən, pul verən adam, oturdu razılar, sözlərindən dandılar. Dandılar, biraz yenə uzatdıq, araya gəlmək isə olmadı, indi biz də qoymuruq tikindi. Halbuki, niyə haqqımız da var, bizə deyirlər ki, bu ev çıxıb, niyə mani olursa. Çıxarda bilir, çıxartsın da polislə. Çünki bilir ki, məhkəmənin qərarı var ki, heç bir sahib, bütün sakinlər köçəndən sonra sən buranı dağıda bilərsən. İndi polisi çağırmışdıq, polis izlən və gəldi, yazdı, çıxdı, getdi. Gəlirlər burada, öpüşürlər, görüşürlər, çıxıb gedirlər. Heç nə. Çox qonşu olanda çəkinirlər. İndi iki qonşu qalıb qalan, ikisini də bir ev mənzildir, girdilər evin rekitlə, dağıtlar, əşyanın oğlu verdi prokuratör. Bir də partiyadır. Ədalət partiyası, eyni rekitlə vurdular, dağıtlar prokuratörə evi. Budur bizim mənzərə. İndi müharibə qutardı, heç ki müharibə başlayacaq, bitəcəyini bilmirdi. Bunlar deyilə müharibə gedəcək neçə, vurar dağda bunlar. Müharibə qutardı, heç, indi biraz sakitləşiblər. Mən deyiləm, müharibə olmasaydı burada heç nə qalmayacaqdı. İndi mənə sakitləşdirdi buranı nümayəndəcək, gözdə sənə qazılı veririk də. Orada biz görməsək, partlayışı olsaydı, indi interneti də vuracaqdı. Su da yox idi. Belə yaşayışdı bu. İndi qaçqınların işlərini həll elədilər, şükür hamısı gedir, hamısı geri mənzil. Biz neyə burada? Budur ya, mən xaricdən, mənim xəbərim yox idi, məhsəbləşmir demədilər. Durdum bir aydır, mən durub gəlmişəm bura. Açıq etiraf edib dövlət məmuru ki, biz Nərimanov rayonundan bacarmırıq. Nərimanov rayonu batır. Biz Nərimanov rayonundan bacarmırıq. Götürək siparkı. Mənim orada tələbə yoldaşım, 86-cı ilində tələbə yoldaşım, orada kvartalt qalır. Bugünkü gündə evi sökülüb, o adam çörək pılı, kvartalt pılı dilənir. Ondan başqa götürür. Güclü bir şirkətin, gözəl maliyyə imkanları olan Çapayev deyiləşən Çex İmbes Qrup Bircə Məhəssəsi, Çex ilə şəhərlər yaradılmış, böyük bir imkana malik, maliyyə imkanı olan şirkətin vətəndaşları alladaraq, Abdin Şahmar İbadovun Batsoğlu'nun adına adı vasitəçilik eləməklə həmin şirkəti Maliyyə Nazirinin üstünə göndərir icra hakimiyyətinin mavini ki, dövlət proqramıdır, dövlət layihəsidir. Həmin şirkətin çox böyük imkanları var. Azərbaycanın investisiya, zavod, fabrikləri var. Ki, Maliyyə Nazirliyi maliyyələşdirir, əhalini onun üstünə göndərmək. Nərman rayonunda belə problemli hadisələr çoxdur. Bugünkü gündə mənim müraciətlərimlə əlaqədar Azərbaycan İqtisadi İnkişaf Nazirliyinə müraciət eləmişəm. Külli miqdarda vergidə yayılma halları üzrə şirkətlərin adlarına qədər, vergi nömrələrinə qədər demişəm. Şablon şəklində mənə bir cavab gəlib. Baxmayaq ki, mən özüm 14 il vergi məmuru olmuşam. Ən son vəzifəm rəis müavini olubdur. Yəni, bugünkü gündə mənim müraciətim Azərbaycan Respublikası Prezidentinədir. Bugün pandemiya dövründə
ağır bir Azərbaycanın ağır bir qurumunda müharibə gedən bir dövrdə həmin bu şirkətlər pandemiyadan müharibədən istifadə edirlər mart ayından bəri pandemiyadan istifadə edirlər müharibə gedən bir dövrdə bunlar bugünkü gündə bizi zəlil edib. Elə başa düşməyin ki mən burada niyə çıxmıram. Mənim buradan çox tələblərim olmayıb. Mənim tələblərim bunlardan olub ki zəmanət. Nəyə görə zəmanət? Çünki bura müdaxilə edən 11 şərik heç biri bu şirkətdə rəsmiyyətdə deyil və bu şirkətin maliyyə imkanları sıfıra bərabərdir. Burada qonşular hələ necə alınıb, necə təzyiq göstərilibdir, nəyə görə çıxıblar, hansı vəziyyətdə çıxıblar? Mənim şəxsən bu şirkətin Enturan tərəfindən bu binanın tikilməyinə gümanım yoxdur və eyni zamanda bu şirkətin arxasında dayanan məmurlardan mən buradan müraciət edirəm Bakı əhlinə. Bakı cəmaatından mən əzbəy vurandan bəri işləmişəm. Bakı cəmaati evdağdan olmayıb. Mən ailənin adından istifadə olunur. Mən maraqlanmışam ki burada ailə məfhumu yoxdur. Yalnız burada dələduz qrupudur. Pəncərələrimi çilik-çilik eliblər. Dəmir barmaqlıqları bulduz yerlə vurub dağıdıbdılar. Pəncərələrimi çilik-çilik eliblər. Ağır o lomla, ondan sonra vurucu baryozla. Çilik-çilik olan pəncərələr atlas pərdələrimi kəsik-kəsik edib. Parçetim yəni yararsız vəziyyətə düşüb. Hətta unitazımı sındırıblar, qapılarımı aparıblar. Balkon, çöl qapısı olmaqla 8 qapımı aparıblar. Yəni evi yararsız vəziyyətə salıblar. Öz gücümə və bunu 18-ci polis bölməsinin Toğrul adlı polisi gəlib bunu qeydiyyata alanda ki, hanım biz sizdən bunu təhqiqat edək, götürək, yəni bunun barəsində cinayət işi açılsın. Və ki, bunun dedim ki, yaxşı olduğu kimi mən hadisələri yəni yazdırdım təhqiqatçıya, ancaq təhqiqatçı getdi cinayət işi saymayaraq, qapıları yararsız sayaraq, tullantı sayaraq, lazımsız adamlardan yəni o yazı götürərək orada yazıb qeyd edərək cinayət işini bağlamışdı. Və mən 5 aydır, bax 8-ci aydan hesablayım, 5 aydır mən burada bax pəncərəsiz qapısız öz gücümə bircə klyonka atmışam, eşik qapısı, balkon qapısı olmayan evdə küçə pişikləri yəni çıxartmağa imkanım yoxdur, çünki qapı yoxdur. Gəlib evimdə mənlə bərabər 5 dənə pişik balası. Mənlə bərabər əlim, ayağım necə vəziyyətdədir. Həm də ki, dəqiqə başı girişimi, çıxışımı bağladıblar. Bax, o bulduzer oğlumla, qonşunun oğlu içərdə olurlar. Bulduzerlə giriş çıxışı, blokun girişini, çıxışını bağlamışlar. Və yeni yetmə oğlana xəsarət yetiribdir. Bulduzer şüşələri parçalayarkən, o parçaladığı şüşə gedib belini kəsib oğlanın. İndi anası yəqin ki, qeyd edər inşallah. Görərsiniz ki, o necə orada xəsarət alır. Mənim oğlum da çox böyük zarfında gecirdi. Bu yeni yetmələr gələcəkdə əsgərdir, xanım.